Bugünə Bakıda və Abşeron yarımadasında yağış yağacağı gözlənilir. Bəzi yerlərdə yağışın intensivləşəcəyi ehtimal olunur. Bu haqda Milli Hidrometeorologiya Xidmətindən reala məlumat verildi. Məlumat əsasən havanın temperaturu 7-9 dərəcə olacaq. Lakin sabah 21-də və 22-sində paytaxtda hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə saatlarında 5-7, gün orta saatlarında isə 8-10 dərəcə isti olacaq. Bölgələrimizdə də bugün ara bir yağış, dağlıq ərazidə qar yağacağı gözlənilir. Axşama doğru yağıntının tədricən kəsiləcəyi proqnozlaşdırılır. Lakin 21-i və 22-sində bölgələrdə də hava şəraitinin nisbətən sabit, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu 7-11, dağlıq ərazidə isə 0-5 dərəcə isti olacaq.